Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Qarabağ müharibəsi əlillərinə Xəzər markalı 50 avtomobil təqdim edib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli ölkədə güclü sosial siyasətin həyata keçirildiyini bildirib. Onun sözlərinə görə müharibə əlillərinə nəzərdə tutulduğundan 3,2 dəfə çox olmaqla 600-ə yaxın avtomobilin verilməsi nəzərdə tutulub. Bununla da indiyədək müharibə əlillərinə 6424 minik avtomobili verilib. Həmçinin Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə 2019-cu ildə azı 800 mənzil verilməsi planlaşdırılır. Sosial müdafiə sahəsində ölkədə ciddi islahatlar aparılmaqdadır və çox ciddi təşəbbüslər həyata keçirilməkdədir. Bunların biri deməli Qarabağ müharibəsi əlillərinə, ümumiyyətlə müharibə əlillərinə və onlara bərabər tutulan şəxslərə avtomobil təminatı ilə bağlıdır. Cənab İlham Əliyevin tapşırıqları və ayırdığı vəsait hesabına bu illəri əlavə olaraq 400 avtomobil təmin olunacaqdır və keçən il 2018-ci ildə 265 avtomobil alınmışdısa, bu illəri bu proqram 3 dəfə artırılmış və 600-ə yaxın avtomobil müharibə əllərinə və onlara bərabər tutulan şəxslərə təqdim olunacaqdır.